Bakupress az saytının təsisçisi və baş redaktoru Şəfəq Ağacan ötən gün narkotik alveri ilə məşğul olduğuna görə polis tərəfindən tutulması barədə yayılan xəbərlərə münasibət bildirib. Axıraz Şəfəq Ağacanın yaydığı açıqlamanı təqdim edir. Öncəliklə bütün dostlarım və xalqıma demək istəyirəm ki, mənim gecəm də, gündüzüm də xeyir içində deyil. Məni yaxından, ictimaiyyətdən tanıyan hər kəs necə bir qadın və insan olduğumu çox yaxşı bilir. Mənə işçi olaraq gördüyüm və düşünürəm ki, yanıma planlı yerləşdirilən bir nəfərin yardımı ilə böyük bir böhtan atılıb və şərlənmişəm. Bunu demək istəyirəm ki, bugünə qədər ayağımda, qolumda qüvvət olduqca, bacardığım qədər xalqımın problemlərinə qaçmış və həll etməyə çalışmışam. Bu gün mən hərəkət edə bilmirəm və xalqımın mənə dəstək olmasını istəyirəm. Hazırda üzərimə oynanan möhtəşəm ssenarinin qurbanı olmaq istəmirəm. Xalqım üçün, vətənim üçün mübarizə aparmaq mənim bir Azərbaycan xanımı kimi borcumdur. Mən həmişə narkomaniya bəlasına qarşı mübarizə aparan biri olmuşam. Azərbaycan qızı, ana olaraq bir çox işlərə imza atmışam. 3 may 2019-cu il tarixində saat 10:00 radələrində məhkəmə olacaq. Məni tanıyan hər kəsdən istəyim və xahişim məni tək qoymasınlar. Tanımayanlar isə fəaliyyətimlə maraqlansınlar və qərarlarını versinlər. Hər şeydən öncə mən bir Azərbaycan anasıyam. Uzun müddətdir xəstəlikdən əziyyət çəkirəm və səhhətim də yerində deyil. Bir daha səslənirəm ki, mənə atılan bu iyrənc böhtana qarşı saat 10:00-da Xətai rayon məhkəməsində hər kəsin mənə dəstək olmasını gözləyəcəm. Gələ bilənlərə və gəlmə imkanı olmayan, dəstəyi, ürəyi mənimlə olan hər kəsə indidən minnətdarlığımı bildirirəm. Hörmətlə, Şəfəq Ağacan.